Salam, hər vaxtınız xeyir. 9-cu sinif riyaziyyat dərsliyindən səhifə 181-ə baxırıq. Deməli, yeni dərsimiz komponentləri ilə verilmiş vektorlar üzərində əməllər. Deməli, bizə hər hansı bir vektor verilib. Olsun U vektoru. Deməli, o vektorunun komponentləri a1-nə b1-dir. Deməli, bu U vektorunun koordinat sistemi üzərində göstərək. Deməli bu x oxu, bu koordinat başlanğıcı, bu da y oxudur. Deməli bu u vektorunun başlanğıcı olsun bu koordinat başlanğıcını, yəni burada. Deməli u vektorunun komponentləri a1-n b1-dir. Deməli bu birinci komponent x oxu boyunca sürüşməni göstərir. Əgər müsbətdirsə, bu zaman x oxu boyunca a vahid sağa sürüşəcək. Əgər mənfidirsə Deməli x oxu boyunca a vahid sola sürüşür. Bu ikinci komponent isə y oxu boyunca sürüşməni göstərir. Əgər müsbətdirsə y oxu boyunca b vahid yuxarı sürüşər. Əgər mənfidirsə y oxu boyunca b vahid aşağı sürüşər. İndi bu a müsbətdir. Deməli bu birinci komponent x oxu boyunca sürüşməni göstərir. Deməli a vahid olsun bu qədər. a vahid sürüşdü sağa doğru ə, e, deyib bu b y oxu boyunca sürüşməni göstərir, müsbətdir, deməli olacaq yuxarı b vahid. Bu nöqtələrin kəsişməsi olacaq burada. Deməli vektorum başlanğıcı oldu burada, sonu oldu burada. Deməli vektor olacaq bu şəkildə. Deməli bu ox vektorun sonunu göstərir. Deməli burdan bura kimi olan məsafə oldu a1, bunlara a1 demişik. Burdan bura olan məsafə oldu b1. İndi nəyə baxırıq? Deməli, burdan bura olan məsafə elə burdan bura olan məsafə bərabərdir. Deməli, bura da olacaq B1. Deməli, indi nə edirik? Bu U vektorunu hər hansı bir k ədədinə vuracağıq. Deməli, k ədədini U vektoruna vuranda olacaq bu şəkildə k vursun U vektoru. Bu da bərabər olacaq k U vektoruna. İndi burada U vektoru komponentləri ilə verilib. Deməli, artıq biz k ədədini u vektoruna vurmaq üçün bu k ədədini u vektorunun komponentlərinə vuracağıq. Həm birinci komponentdən vuracağıq, həm də ikinci komponentdən vuracağıq. Deməli onda k u vektoru bərabər olacaq. Bu birinci komponent, yəni a1 komponentini vururuq k-ya, həmçinin bu ikinci komponentini də vururuq k-ya. Deməli alırıq ki k u vektoru bərabər olacaq. K-nı a1-ə vuranda eləyə bilərik K a1. K-nı b1-ə vuranda bu da olar K b1. Deməli hər hansı bir ədədi u vektoruna vuranda bu ədədi vektorun hər iki komponentinə vuracaq. Yəni həm birinci komponentinə, həm də ikinci komponentinə vuracaq. İndi belə deyək. Deməli bu u vektordur. Bunu k ədədinə vuranda bu u vektor belə deyildi böyüyəcək. Ə, e, tutaq ki, belə deyək, hər hansı bizə bir vektor verlib, olsun elə U vektoru. Deməli, bunu 2-yə vurmaq istəyirik, yəni 2 U vektorunu yazmaq istəyirik. Bu zaman, deməli, e, burdakı 2 müsbətdirsə, bu 2 U vektoru ilə U vektoru olacaq eyni istiqamətli. Əgər bu 2 mənfi olsa, yəni burdakı ədəd mənfi olsa, deməli u vektoru ilə bu vurduğumuz k u vektoru əks istiqamətli olur. İndi burada müsbətli, deməli bu vektorla eyni istiqamətli olacaq. Deməli, burada 2 u vektorudur. Bizə verilən u vektoru ilə 2 dəfə böyük olacaq. Deməli, 1 bu da oldu ikinci. Deməli, müsbət olduğuna görə istiqamət olacaq eyni. Bu oldu 2 u vektoru. Deməli, Hər hansı bir U vektorunun K ədədinə vuranda müsbət isə eyni istiqamətli olur, mənfi isə əks istiqamətli olacaq. İndi biz -2 U vektorunu tapmaq istəyirdiksə, bu zaman olacaqdır bu şəkildə, amma istiqamət bununla əks olacaqdır. İndi bu bizə verilən U vektorudur. İndi hər hansı bir K U vektorunu yazaq. Deməli bunu bu U vektorunu bir K ədədinə vuruq. K ədədinə vuranda artıq bu vektor böyüyəcək taq ki bu qədər böyüdü. Deməli biz bunu k ədədinə vuranda bunun komponentlərini də vurduq. Deməli burdan bura kimi u vektoru idi. Bunun komponenti a1 idi. Deməli bunu k ədədinə vuranda artıq bu k u vektorunun bu deməli olacaq artıq k u vektoru. Bu k u vektorunun burdan bura kimi olan məsafəsi, yəni birinci komponenti olacaq k a1. Deməli bura oldu k a1 komponenti. E, deməli, bu indi y oxu boyunca deməli nə qədər gəlib? Bura kimi gəlib. Deməli, u vektorunun buradan bura olan məsafəsi b idi. İndi k u vektorunun buradan bura olan məsafəsi artıq olacaq k1. Yəni ikinci komponenti də vurduq k1-ə. Deməli, elə buradan bura olan məsafə, buradan bura olan məsafəyə bərabərdir. Bura da olacaq k b1. E, deməli, indi belə deyək, tutaq ki, bizə hər hansı bir U vektoru verilib, komponentləri də 2 ilə 3-dür. Və biz 2 U vektorunu tapmalıyıq. Deməli, biz 2 U vektorunu tapmaq üçün bu U vektorunu 2-yə vuracağıq. Deməli, biz U vektorunu 2-yə vursaq, onun komponentlərini 2-yə vuracağıq. Deməli, 2 U vektoru bərabər olacaq. Bu birinci komponenti də vuracağıq 2-yə. Deməli, olacaq 2 * 2. Bu ikinci komponenti də vuracağıq 2-yə. Bu da bərabər olar. 2-ciyə vuranda elədir 4, 3-ü 2-ciyə vuranda elədir 6. Deməli, u vektorunun komponentləri 2-nə yəni 3-ü idi. 2 u vektorunun komponentləri artıq olacaq 4-lə 6. İndi baxaq bura. Deməli, u vektorunun komponentləri verilib a1-nə b1. d ir vektorunun k ədədinə hasili KU vektorunun komponentlərlə yazılışı, deməli KU bərabər olacaq K vursun A1-ə, K vursun B1-ə. Yəni bu U vektorunu K ədədinə vuranda, bu U vektorunun komponentlərini də bu K ədədinə vurmalıyıq. İndi burada xüsusi hal var. Əgər K -1 olsa, e, buranı silim. Deməli, bu U vektoruudur. U deyil, burada deməli V-dir. Biz də V ilə işarə eləyək. Deməli, V vektorunun komponentləri verilib A2 ilə B2. Və bir də verilib ki, K -1-dir. Deməli, V vektorunu vurmalıyıq K ədədinə, yəni -1-ə. Deməli, K V vektoru bərabər olacaq. K nədir burada? -1. Vuruluq V vektoruna. Deməli, biz -1-i vurmalıyıq bu V vektoruna. Bu zaman necə olacaq? Deməli bu V vektorunun hər bir komponentini bu -1-ə vuracağıq. Yəni a2-ni vuracağıq -1-ə, bu ikinci komponenti də vuracağıq -1-ə. Deməli V vektorunu hər hansı bir k ədədinə vurmaq üçün onun komponentlərini də həmin k ədədinə vurmalıyıq. -1-i V vektoruna vuranda olar -V vektoru. Deməli A2-ni -1-ə vuran da, bu olar -A2. B2-ni də -1-ə vuran da, olar -B2. Deməli oldu bu şəkildə. Ee, i̇ndi, indi 2 dənə vektoru götürək. Biri olsun A vektoru, deməli biri olsun U vektoru. Komponentləri olsun A1-nə B1 biridir olsun V vektoru. Bunun komponentləri də olsun A2 ilə B2. Deməli, əgər biz U vektoru ilə V vektorunu toplamaq istəyiriksə, U ilə V vektorunu. Bu zaman nə edirik? Bu U vektoru ilə V vektorunun uyğun komponentlərini bir-birinə toplayacağıq. Uyğun komponent nədir? Yəni U vektorunun bu 1-ci komponenti ilə V vektorunun 1-ci komponentini toplayacağıq. U vektorunun 2-ci komponenti ilə B vektorunun 2-ci komponentini də bir toplayacağıq. Deməli U vektoru ilə V vektorunu toplayanda uyğun komponentləri toplayacağıq. Deməli olacaq A1 B1. Bu U vektorunun komponentləridir. Üstə gəlinsin bu V vektorunun komponentləridir. Deməli bərabər olar. Bu 1-ci komponentləri dedik 1 toplayırıq. Deməli olacaq A1 + A2 Bu ikinci komponentləri də bir toplayırıq. Deməli olacaq B1 + B2. Deməli U vektoru ilə V vektorunu toplayanda komponentlər olacaq bu şəkildə. Bu oldu U ilə V vektorunun cəminin komponentləri. Əgər biz U vektorundan V vektorunu çıxmaq istəsək, bu zaman nə edərik? U vektorunun komponentləri A1, B1 V vektorunun komponentləri A2-nə V2-dir. Deməli, bayaqki qaydadır eyni ilə. Deməli, neyliyirik? Bu zaman U vektorunun birinci komponentindən V vektorunun birinci komponentini çıxırıq. U vektorunun bu ikinci komponentindən də V vektorunun ikinci komponentini çıxarırıq. Deməli, olacaq belə. Bu birinci komponentdən birinci komponenti çıxırıq. Olacaq A1 çıx, - A2. Bu ikinci komponentdən də bu ikinci komponentə çıxırıq. Olacaq B1 - B2. İndi biz U vektorunun çıxılsın V vektorunu bu şəkildə yaza bilərik. Deməli yazarıq ki, U vektoru + -V vektoru. Bu müsbətlə mənfi bir-birini eləyir mənfi. Yəni bunu açanda olacaq bu şəkildə. Yəni bu yazılışla bu yazılış bir-birinə ekvivalent yazılışdır. Yəni U vektoru - V vektorunu Biz bu şəkildə ifadə edə bilərik. U vektorunun üzərinə mənfi V vektorunu əlavə edəyirik. Dədik ki, müsbəti mənfi vuranda olur mənfi. Yəni biz bu mötərzənə açsaq olacaq bu şəkildə. Deməli, U vektoruna V vektorunu çıxmaq o deməkdir ki, U vektorunun üzərinə V vektorunun əksini əlavə edirik. Deməli, biz V vektorunun əksini tapmışdıq bu şəkildə. Deməli, U ve V vektorunun əksini tapmaq üçün bunun komponentlərini -1-ə vurduq. İndi Deməli nəyəyərik? Deməli u vektorla v vektorun tosumsında bu qaydadan istifadə edəyərik. Bu heç, bu öz yerində. Amma bu şəkildə də yaza bilərik. Bu şəkildə yazanda u vektorunun üzərinə mənfi v vektorunu əlavə etməliyik. U vektorunun komponentləri a1-nə b1-dir. Üzərinə gəlinsin. Deməli v vektorunun komponentləri a2-nə b2-dir. Biz burada mənfi v vektorunu tapdıq, yəni v vektorunun əksini tapdıq. Bunun komponentləri -A2 ilə oldu -B2. Deməli -A2 ilə -B2. Deməli bu ikisini toplamaq istəyiriksə, bu zaman bu birinci komponentdən birinci komponenti toplayacağıq. Yəni olacaq A1 + (-A2). Daha sonra bu ikinci komponentləri də bir topluyuruq. Yəni B1 + (-B2). Bu da bərabər olar müsbət mənfi olar mənfi olacaq a1 - a2. Müsbət mənfi olar mənfi olacaq b1 - b2. Deməli indi baxırıq ki, bu yazılış elə bu yazılışdır. Yəni ya u vektorundan v vektorunu çıxdıq. Yəni birinci komponentdən birinci komponenti, ikinci komponentdən ikinci komponenti. Ya da ki u vektorunun üzərinə v vektorunu əksinə əlavə elədik. İkisi də eyni şeydir. Dedik ki, ya belə yazarıq, ya da belə yazarıq. Onsuz bu yazılışlar eynidir, yəni bunlar bir-birinə ekvivalentdir. E, deməli, iki vektor belə deyək, komponentləri ilə verilibsə, bu vektorları toplamaq istəyiriksə, deməli bu vektorların uyğun komponentlərini bir-birindən toplayacağıq. Yəni birinci vektorun birinci komponenti ilə ikinci vektorun birinci komponentini, ikinci komponentlə də ikinci komponent toplayacağıq. Həmçinin çıxmasındadır. İndi burada olan nümunə tapşırıqlarına baxaq. Nümunə 1. Deməli, u vektoru verilib, komponentləri 3-nə -2-dir. Və bir də v vektoru verilib. Və bu vektorun komponentləri də -1-nə 4-dür. Deməli A variantında deyir ki, 3 U vektorunu tapın. Deməli biz 3 U vektorunu tapmaq istəyirsə, bu U vektorunu 3-ə vuracağıq. Yəni bu U vektorunun həm birinci komponentini, həm də ikinci komponentini 3-ə vuracağıq. Deməli bu bərabər olacaq. 3 vurulsun U vektorunun komponentləri 3-lə -2-dir. Deməli bu da bərabər olar. 3-ü vurduq birinci komponentdə olacaq 3 vur 3. Üç. 3-ü vuruq bu ikinci komponentə olacaq 3 vur -2. Bu da bərabər olar. 3-ü 3-ə vuranda olacaq 9, 3-ü -2-yə vuranda olacaq -6. Deməli 3u vektoru bərabər oldu 9 -6-ya. B variantında deyir ki, 2u vektoru üzərinə gəlinsin 3v vektoru. Deməli biz bu cəmi tapmalıyıq. Eee, deməli bu cəmin nəyini tapmalıyıq? Komponentlərini. Burada 2 U vektorudur. Bir də 3 V vektorudur. Bizə U vektoru verilib. Əvvəlcə biz U vektorunu 2-yə vurmalıyıq. Deməli olacaq belə. 2 vurulsun. U vektorunun komponentləri 3-dür, -2-dir. Üzərinə gəlinsin. Burada deyir 3 V vektoru. Deməli V vektorunu da 3-ə vurmalıyıq. Deməli olacaq 3 vurulsun V vektorunun komponentləri -1 ilə 4dur. Deməli bu ədədi vektorun hər bir komponentinə vuracağıq. Yəni 2-ni vuracağıq 3-ə və ikinci komponentdə vuracağıq 2-yə. Üzərinə gəlinsin, komponenti bağlayaq. Üzərinə gəlinsin. Bu 3-ü həm vururuq birinci komponentə, həm də vururuq ikinci komponentə. Deməli olacaq 3 vur 4 Bu da bərabər olar. 2-ni 3-ə vurduq 6, 2-ni -2-yə vurduq elədi -4. Deməli bu oldu 2 u vektoru. Üzərinə gəlinsin. 3-ü -1-ə vuranda olar -3. 3-ü 4-ə vuranda deməli bu da olar 12. Bu da oldu 3 v vektoru. Bu deməli oldu 2 u vektoru. Bu da oldu 3 v vektoru. İndi biz bunları toplamaq istəyirik. Deməli, uyğun komponentləri toplayacağıq. Yəni birinci komponentlə birinci komponenti toplayacağıq. Bu ikinci komponentlə də ikinci komponenti toplayacağıq. Deməli, bərabər olacaq. 6 üzərinə gələnsin -3. Bu oldu birincisi. -4 + gələnsin 12. Bu da bərabərdir. 6 ilə -3-ü toplayanda bu eyni yer 3. -4-dən 12-ni toplayanda bu deyilir 8. Deməli 2u + 3v vektorunun komponentləri oldu 3-lə 8. İndi C variantına baxaq. C variantında u vektorundan v vektorunu çıxmalıyıq. Deməli C variantında u vektorundan v vektorunu çıxacağıq. Deməli u vektorunun komponentləri 3-lə -2-dir çıxılsın. V vektorunun komponentləri də -1-n 4dur. Deməli, bunları bir-birindən çıxmaq istəyiriksən, U vektorunun 1-ci komponentindən V vektorunun 1-ci komponentini çıxarıq. Deməli, olacaq 3 - (-1). U vektorunun 2-ci komponentindən V vektorunun 2-ci komponentini çıxacağıq. Deməli, olacaq -2 - 4. Bu da bərabər olar. Bu mənfi mənfini müsbət eləyəcək. 3 ilə 1 gələndə onlar 4. -2 mənfi, -4, bu da elə mənfi aldı. Deməli U vektorundan V vektorunu çıxanda komponentləri oldu 4 ilə -6. Buranı siləyim. Deməli, bu U vektorudur. Deməli U vektoruna hər hansı bir K ədədini vuranda artıq olur K U vektoru. Deməli bu U vektoru ilə bu K U vektoru K U vektoru olacaq kolenyar vektorlar. Kolenyar vektorlar deməli nə idi? Bir düz xətt üzərində və yax da paralel düz xətt üzərində yerləşən vektorlar olur da kolenyar vektorlar. Deməli bu U vektoru ilə K U vektoru olacaq bir-birinə kolinear vektor. Deməli bunlar kolinear vektor olduğuna görə bu vektorların uyğun koordinatları mütənasibdir. Yəni bu nə deməkdir? Deməli indi belə deyək də hər hansı bir U vektoru götürək, komponentləri olsun 2 ilə 3. K U vektoru olsun 3 U vektoru. Yəni U vektorunun 3 ədədinə vururuq. Bu zaman 3U vektorunu tapmaq üçün U vektorunun komponentlərini 3-ə vurarıq. Yəni bu 1-ci komponenti 3-ə vururuq, bu 2-ci komponenti 3-ə vururuq. Deməli bu da bərabər olar. 3-ü 2-yə vuranda 6, 3-ü 3-ə vuranda 9. Deməli bu oldu U vektorunun komponentləri. Bu da oldu 3U vektorunun komponentləri. Deməli bu U vektoru ilə 3U vektoru kolenyar olduğuna görə bunların uyğun koordinatları mütənasib olacaq. Yəni bu U vektorunun birinci komponentinin 3 U vektorunun birinci komponentinə olan nisbəti bərabər olur U vektorunun ikinci komponentinin 3 U vektorunun ikinci komponentinə olan nisbətinə. Deməli, indi bunu ixtisar eləsək 2-yə. Burada 3 qalar, burada 1. Bir. Deməli, birinci komponentlərin nisbəti oldu 1/3 bərabərdir. Bunları da ixtisar eləsək 3-ə. Burada 3 qalar, burada 1. Deməli bu da oldu 1/3. Deməli ikinci komponentlərin nisbəti də oldu 1/3. Deməli bunlar kollinear olduğuna görə bu vektorların uyğun nisbətləri bir-birinə bərabər olacaq. Əgər bunun tərsinə də deyə bilərik. Tərsi necə? Əgər belə deyək də hər hansı bir vektor olsun, biri A vektoru olsun, biri də B vektoru. Əgər A vektoru ilə B vektorunun uyğun koordinatları mütənasibdirsə Onda burdan çıxır ki, bu A vektoru ilə B vektoru olacaq kollinear vektorlar. Deməli, kollinear vektorlarda necə olacaq? E, deməli, kollinear vektorlarda belə deyək də, de, bu vektorların uyğun koordinatları olacaq mütənasib. Məsələn, bizə belə bir misallar verə bilər. Deyir ki, U vektorunun koordinatları olsun 2 ilə -3. Bir də verilib B vektoru komponentlərindən biri 4'dür. Biri 4'dür, biri də x'dır. Deyir ki, u vektoru ilə v vektoru bir-birinə kalenyardır. Və buradan deyir x'ı tap. Deməli, u vektoru ilə v vektoru kalenyardırsa, deməli bunların uyğun koordinatları mütənasib olacaq. Deməli, bu mütənasiblikdən istifadə edərək biz x'ı tapa bilərik. Yəni bu u vektorunun birinci komponentinin v vektorunun Birinci komponentinə olan nisbət, yəni 2/4 bərabər olmalıdır bu u vektorunun ikinci komponentinin b vektorunun ikinci komponentinə olan nisbətinə, yəni -3/x-a. Burdan çarpaz gedib x-ı tapa bilərik. Deməli olacaq 2x = -3*4 eləyər -12. Burdan x-ı tapanda -12-ni 2-yə bölürük, bu deyilir -6. Deməli bu v vektorunun ikinci komponenti olacaq -6. Deməli, burada necə tapdıq? Kollinear dedisə, kollinear olduğuna görə uyğun, belə deyək, koordinatların uyğun, eee, belə deyək, uyğun koordinatların mütənasibliyindən istifadə eləyərək tapdıq. İndi bunu qayda olaraq yazaq. Buranı silim. Deməli, u vektorunun koordinatları olsun a1-nə b1. v vektorunun koordinatları da olsun a2-nə b2. Deməli, bunlar kollineardırsə, onda kollineyarlıq şərti olacaq belə. Bu u vektorunun 1-ci koordinatının v vektorunun 1-ci koordinatına olan nisbəti, yəni a1 bölünsün a2 bərabər olacaq. U vektorunun 2-ci komponentinin V vektorunun 2-ci komponentinə olan nisbəti, yəni B1 bölünsün B2-yə. Bunu belə də yaza bilərik. 1-ci V vektorunu yazarıq, sonra U vektorunu, yəni fərqi yoxdur. Yəni U vektorunun 1-ci komponentinin V vektorunun 1-ci komponentinə, U vektorunun 1-ci komponentinə olan nisbəti, yəni A2 böl A1 = V vektorunun 2-ci komponentinin o vektorun ikinci komponentinə ola nisbətdir. Yəni bunların ikisi də eyni şeydir, fərqi yoxdur, yəni ya birinci u-ya görə yazdıq, ya da v-yə -ya görə yazdıq. E, deməli, burada olan növbəti nümunəyə baxaq. Nümunə 2-yə. Deməli, nümunə 2-də deyir ki, m-in hansı qiymətində u və v vektorları kollineyardır? Deməli, U vektorunun koordinatları verilib -1 ilə 4. V vektorunun koordinatları da verilib 3 ilə m. Deməli, deyir M-in hansı qiymətində vektorlar kollineardır. Deməli, kollineardursa, onda bu vektorların uyğun koordinatları olacaq mütənasib. Yəni belə deyək, ya U-dan başlayaq yazmağa ya da V-dən başlayaq, heç bir fərqi yoxdur. Elə U-dan başlayaq. U vektorunun 1-ci Ko koordinatının v vektorunun birinci koordinatına olan nisbəti, yəni -1/3 bərabərdir u vektorunun ikinci koordinatının v vektorunun ikinci koordinatına olan nisbətinə. Bu oldu kollinearlıq şərti. Burdan çarpaz gedib m-i tapırıq. -1-i vurduq m-i elədi -1, 3-ü vurduq 4-ə bu elədi 12. Hər tərəfi mənfiyə vursaq Deməli mənfi m-i mənfiyə vuranda onlar müsbət, 12-ni müsbət 12, 12 mənfiyə vuranda onlar mənfi -12. Deməli burada m oldu -12. Və yaxud da burdan V-dən də başlaya bilərdi birinci yazmağa. Yəni V-nin birinci koordinatının onun birinci koordinatına olan nisbəti, yəni 3 bölünsün -1 = onun ikinci koordinatının, daha doğrusu V-nin ikinci koordinatının onun ikinci koordinatına olan nisbətinə. Deməli kitabda bu şəkildə yazılıb, V-yə görə yazılıb. Burdan da çarpaz gedirik. -1-i mə vuranda onlar -m, 3-ü 4-ə vuranda onlar 12. Burdan da m = -12. Yəni bunun fərqi yoxdur. Ya birinci u-dan başlayıb yazdıq, ya da ki v-dən. Deməli bu da oldu kolineyarlıq şərti. İndi keçək çalışmalara baxaq. Deməli, tapşırıq 1. U və V olduqda aşağıdakı vektorları komponentləri ilə yazın. Deməli, U və V vektorları komponentləri ilə verilib və biz bunları komponentləri ilə yazmalıyıq. Deməli, U vektorunun komponentləri 2 ilə 3-dür. V vektorunun komponentləri isə -4 ilə 5-dir. Deməli, A variantında verilib 2 U vektoru üzərinə gəlinsin 3 V vektoru. Deməli, 2 U vektorunu 3 V vektoruna gəlməli. Əvvəlcə biz 2 U vektorunu tapmalıyıq. Yəni bu U vektorunu 2-yə vuracağıq. Deməli, bu U vektorunun bu komponentlərini 2-yə vuracağıq, həm birinci komponentini, həm də ikinci komponentini. Deməli, olacaq 2 vurulsun O vektorun komponentləri 2 ilə 3-dür. Üzərinə gəlinsin. 3 V vektorunu tapmalıyıq. Yəni bu 3-ü vurmalıyıq V vektoruna. Həmçinin V vektorunun komponentlərinin hər birini vuracaq 3-ə. Deməli bərabər olar. Bu 2-ni vuruq birinci komponentə. 2 vur 2. Iki. Bu 2-ni vuruq ikinci komponentə. Olacaq 2 vur 3. Üstə gəlinsin. Bu 3-ü vuruq birinci komponentə. Olacaq 3 vur -4 bu 3-ü vurur ikinci komponent, yəni 3 vur 5. bərabərdir. Deməli, 2-ni 2-yə vuranda olar 4, 2-ni 3-ə vuranda elyər 6. üstəgəlsin. 3-ü -4-ə vuranda elyər -12, 3-ü 5-ə vuranda bu elyər 15. Deməli, indi bunları toplamalıyıq. Deməli, uyğun komponentləri toplayacağıq. Yəni birinci komponentlə bu vektorun birinci komponentini Bu ikinci komponentlə də bu ikinci komponenti bir toplayacağıq. Deməli bərabər olar. 4 + (-12). 6 ilə də 15 toplayırıq. Deməli bu da bərabər olar. 4-nı -12-nin toplayanda elyər -8. 6 ilə 15-i toplayanda bu dəyər 21. Deməli 2u + 3v vektorunun komponentləri oldu Mənfi -8 ilə 21. Keçək B variantına. Deməli B variantında u vektorunun üzərinə 2v vektorunu gəlməli. Deməli u vektorunun komponentləri 2 ilə 3-dür üzerinə gəlinsin. V vektorunu vurmalıyıq 2-yə. Yəni 2 vur V vektorunun komponentləri -4-lə 5-dir. Bərabərdir U vektorun olduğu kimi qalır. Üzərinə gəlinsin. Deməli bu 2-ni hər bir komponentə vuracağıq. Deməli 2-ni vurub birinci komponentə, həmçinin 2-ni vururuq ikinci komponentə. Bu da bərabər olar. 2 3 üzərinə gəlinsin. 2-ni -4-ə vuranda elyər -8, 2-ni 5-ə vuranda bu elyər 10. İndi bunları toplamaq üçün uyğun komponentləri bir-birinə toplayacağıq. Yəni bu birinci komponentləri bir toplayacağıq, bu ikinci komponentləri də bir toplayacağıq. Deməli bu da bərabər olar: 2 + (-8). Buldu birinci komponentlər. İndi ikincilər, yəni 3 + 10. Bu da bərabər olar. 2 ilə -8-i toplayanda bu deyir -6, 3 ilə 10-u toplayanda bu deyir 13. Deməli u vektoru + 2v vektorunun komponentləri olacaq -6 ilə 13. Keçə növbəti varianta, C variantına. Deməli C variantında 3 u vektorundan çıxmalıyıq 2 v vektorunun bərabərdir. Əvvəlcə 3-ü vurmalıyıq u vektoruna. 3 vurulsun u vektorunun komponentləri 2 ilə 3-dür. Çıxılsın 2 vurulsun v vektorunun komponentləri -4 ilə 5-dir. Bərabərdir. Deməli bu 3 vuruq hər iki komponentə 3 vur 2 iki, ikinci komponentdə vuruq 3-ə, yəni 3 vur 3. Çıxılsın bu içini də vururuq hər iki komponentə. Deməli olacaq 2 vur -4, 2 ni vururuq 5-ə olacaq 2 vur 5. Bərabərdir. Deməli 3i 2-yə vuranda 6 elyir. 3i 3-ə vuranda elyir 9. Çıxılsın. 2 ni -4-ə vuranda elyir -8, 2 ni 5-ə vuranda elyir 10. Bu da bərabərdir. Deməli çıxmalıyıq, uyğun komponentləri çıxacağıq. Yəni 1-ci komponentdən çıxacağıq bu 1-ci komponenti. Deməli olacaq belə: 6 - (-8). Daha sonra bu 2-ci komponentdən çıxacağıq bu 2-ci komponent, yəni 9 - 10. Bu da bərabər olar. Mənfi mənfini müsbət eləyir, 6-nı + 8 gəldiyi yəni yer 14. 9-dan 10 çıxanda bu dəyər -1. Deməli 3 u vektoru - 2 v vektorunun komponentləri olacaq 14 ilə -1. Keçək növbəti varianta, yəni D variantına. D variantında 4 u vektorundan çıxmalıyıq 3 v vektorunu. Deməli u vektorunu vuracağıq 4-ə. 4 vurulsun. U vektorunun komponentləri 2 ilə 3-dür. Çıxılsın 3 vurulsun. V vektorunun komponentləri də -4 ilə 5-dir. Bərabərdir. Deməli bu 4-ü hər iki komponentə vuracağıq. Deməli birinciyə vurulacaq 4 vur 2. Bu 4-ü vuruq ikinci komponentə 4 vur 3. Çıxılsın bu 3-ü həm vuruluq birinci komponentə, həm də ikinciyə. Deməli olacaq 3 vurulsun -4 3 vurulsun 5 Bu da bərabər olar. Deməli 4-ü 2-yə vuranda 8, 4-ü 3-ə vuranda eləyər 12. Çıxılsın. 3-ü -4-ə vuranda eləyər -12, 3-ü 5-ə vuranda eləyər 15. Bərabərdir. Deməli bu oldu artıq 4 u vektorunun komponentləri. Bu da oldu 3v vektorunun komponentləri. İndi bunları çıxmaq üçün bu birinci komponentdən çıxacağıq bu birinci komponenti. Yəni 8 - (-12). Bu ikinci komponentdən də bu ikinci komponenti çıxacağam. Yəni 12 - 15. Bu da bərabərdir. Mənfi mənfini müsbət eləyir. 8-in üstü 12 gəldə eləyir 20. 13-15 çıxanda bu deyilir -3. Deməli 4 u vektoru çıxılsın 3 b vektorunun komponentləri oldu e 20 ilə -3. Çalışma 1 bitdi, keçək çalışma 2-yə. Deməli çalışma 2-dən baxırıq A variantına. U vektorunun komponentləri verilib, V vektorunun komponentləri verilib və 2U vektoru + 3V vektorunun uzunluğunu tapmalıyıq. Deməli, U vektorunun komponentləri -6, +2. V vektorunun komponentləri isə 2 ilə -4'dür və tapmalıyıq 2 u vektorun üstdəgənin 3 v vektorunun uzunluğunu. Deməli bunun uzunluğunu, yəni modulunu tapmalıyıq. Belə deyək, tutaq ki bizə hər hansı bir vektor verilib. Olsun a vektoru. Bu a vektorunun komponentləri olsun b ilə c. Deməli vektorun uzunluğunu tapanda, yəni bunun modulunu tapanda kökün altında komponentlərinin kvadratları cəmi ilə tapırıq. Deməli biz vektorun uzunluğunu tapmaq istəyiriksə, əvvəlcə həmin vektorun komponentlərini tapmalıyıq. Deməli 2u vektoru + 3v vektorunun uzunluğunu tapmaq üçün əvvəlcə bu vektorun komponentlərini tapmalıyıq. Deməli yazırıq burdan 2u vektoru + 3v vektoru = Deməli u vektorunu vuracağıq 2-yə. Olacaq 2 vur Bu vektorun komponentləri -6 ilə 2-dir. Üstəgəl V vektorunu da vuracağıq 3-ə. 3 vur V vektorun komponentləri də 2 ilə -4-dür. Deməli bu ədədləri vektorların hər bir komponentinə vuracağıq. Yəni 2-ni vuracağıq birinci komponentə, yəni -6-ya, bu 2-ni vuracağıq həm də ikinci komponentə. Üzərinə gəlinsin. Bu 3-ü vuracağıq birinci komponentə bu 3-ü həm də vuracağıq ikinci komponentə. Bu da bərabər olar. Deməli, 2-ni -6-ya vuranda -12, 2-ni 2-yə vuranda elyər 4. Üzərinə gəlinsin. 3-ü 2-yə vuranda 6 elyər, 3-ü -4-ə vuranda elyər -12. Deməli bu oldu 2 u vektorunun komponentləri. 2 u vektorunun. Deməli bu da oldu. 3V vektorunun komponentləri. İndi bu komponentləri toplamalıyıq. Deməli uyğun komponentləri bir-birinə toplayacağıq. Yəni bu birinci komponentlə bu birinci komponenti toplayacağıq. Olacaq -12 + 6 = 6. Bu ikinci komponentlə də bu ikinci komponenti toplayacağıq. Deməli olacaq 4 + (-12). Bu da bərabər olar. -12-6 gəldiyində elyəri -6. Gəlində, el 4-ün üstə mənfi 12 gəldikdə bu dəyər -8. Deməli 2u vektoru + 3v vektorunun komponentləri oldu -6 ilə -8. Artıq biz bu vektorun komponentlərini tapdıq. Komponentlərini tapandan sonra uzunluğunu tapa bilərik. Dediq ki, vektorun uzunluğu, yəni 2u vektoru + 3v vektorunun uzunluğu bərabər olacaq kökün altında komponentlərinin kvadratları cəminə. Yəni -6-nın kvadratı + -8-in kvadratına. Bu da bərabər olar. Kökün altında -6-nın kvadratı 36 deməkdir, + -8-in kvadratı eləyər 64. 36-nə 64 gələndə bu eləyər 100. Kökdən 100 100-dən də çıxır 10. Deməli 2 u vektoru + 3 v vektorunun uzunluğu bərabər oldu 10-a. Bu oldu A variantı. İndi keçək B variantına. Deməli B vektorundan verilib z vektoru və w vektoru komponentlərlə verilmiş və 3z çıxılsın vw daha doğrusu vektorunun uzunluğunu tapmalıyıq. Deməli z vektorunun komponentləri 2 ilə 3-dür. w vektorunun komponentləri isə 1 ilə -3-dür. Deməli 3z vektoru çıxılsın w vektorunun uzunluğunu tapmalıyıq. Deməli dedik ki, vektorun uzunluğunu tapmaq üçün əvvəlcə bu vektorun komponentlərini tapmalıyıq. E, deməli yazırıq 3c vektoru çıxılsın w vektoru bərabərdir. Z vektorunu vurmalıyıq 3-ə. Yazırıq 3 vurulsun. Z vektorunun komponentləri 2 ilə 3-dür. Çıxılsın w vektoru. W vektorunun komponentləri də 1 ilə -3-dür. Bu da bərabərdir. Deməli bu 3-ü bu komponentlərin hər ikisinə vuracağıq. Yəni 3-ü vururuq birinci komponentə, həmçinin 3-ü vururuq bu ikinci komponentə. Çıxılsın 1 - 3 = 3-ü 2-yə vuranda elədir 6, 3-ü 3-ə vuranda elədir 9. Çıxılsın 1-nə -3. Deməli bu oldu 3 z vektoru. 3 z vektoru. Bu da elə w vektorudur. Deməli bu komponentləri çıxmaq üçün birinci komponentdən, yəni bu vektorun birinci komponentindən w vektorunun birinci komponentini çıxarırıq. Yəni olacaq 6 - 1. 3 z vektorunun ikinci komponentindən də w vektorunun ikinci komponentini çıxarırıq. Yəni 9 - (-3). Bu da bərabər olar. 6-dan 1 çıxanda 5 eləyir mənfi mənfini müsbət eləyir. 9 ilə 3 cəndi eləyir 12. Artıq 3z - w vektorunun komponentlərini tapdıq. Komponentlərini tapandan sonra artıq bu vektorun uzunluğunu tapa bilərik. Deməli 3z vektoru - w vektorunun komponentləri oldu 5 ilə 12. İndi bu vektorun uzunluğunu tapaq. Deməli 3z vektoru - w vektorunun uzunluğu, yəni modulu bərabər olacaq. Kökün altında komponentlərin kvadratları cəmlə. Yəni 5-in kvadratı + 12-nin kvadratına. Bu da bərabər olar. 5-in kvadratı 25 eləyir, 12-nin kvadratı 144 eləyir. Bu da bərabərdir. 25-in üstünə 144 gələndə eləyir 169. Kökdə 169-dan da çıxır 13. Deməli 3c-w vektorunun uzunluğu oldu 13. Gəcə indi çalışma üçün Deməli, çalışma 3-də deyir ki, F vektoru ilə kollinear olan vektorları seçin. Deməli F vektoru ilə kollinear olan vektorları seçməliyim. F vektorunun komponentləri verilib 2 ilə -3. Deməli F vektoru ilə kollinear olan vektorları necə seçəcəyəm? Deməli bəyəq dedik ki əgər vektorlar kollineyardırsa Onda bu vektorların uyğun koordinatları olacaq mütənasib. Deməli, kollinearlıq şərtinə əsasən F vektoru ilə kollinear olan vektorları seçəcəyəm. Deməli, belə deyək, olsun U vektorun, U vektorunun komponentləri, yəni koordinatları olsun A1-n B1. Bir də olsun V vektorun. Bunun komponentləri də olsun A2-n B2. Deməli, kolenyarlıq şərti necədir? Bu U vektorunun 1-ci komponentinin V vektorunun 1-ci komponentinə olan nisbəti, yəni A1 bölünsün A2 bərabər olmalıdır U vektorunun 2-ncisinin V vektorunun 2-ncisinə olan nisbətinə. Deməli, bu şərt ödəniləndə U vektoru ilə V vektoru olacaq kolenyarlıq ə e, belə deyək, olacaq kolenyar vektor. Yəni bu şərt olur kolenyarlılıq şərti. İndi bu şərte əsasən VV ve F vektoru ilə kolenyar olan vektorları seçəcəyik. Deməli A variantında verilib ki, U vektorunun komponentləri 4 və 6-dır. İndi bu şərti yoxlayaq. Görək F vektoru ilə U vektoru kolenyardırmı? Əgər bu şərt ödənərsə, olacaq kolenyar. Əgər ödənməsə, deməli kolenyar olmayacaq. Deməli F vektorunun birincisinin U vektorunun birincisinə olan nisbəti, yəni 2/4 iki = ikincisinin, yəni F vektorunun ikincisinin U vektorunun ikincisinə olan nisbəti, yəni -3/6-ya. Bunları ixtisar eləsək 2-yə. Burda qalar 2, burda qalar 1. Deməli oldu 2/1. Bunları da 3-ə ixtisar eləcək. Burda 2 qalar, burda 1. Amma burda mənfisi var. Deməli buldu -2/1. 1/2 - 2/1-ə bərabərdirmi? Xeyr. Yəni doğru bərabərlik almadıq. Deməli F vektoru ilə U vektoru kolenyar vektor ola bilməz. Deməli bu F-nə kolenyar deyil. İndi baxırıq B variantına. B variantında deməli V vektoru verilib və vektorunun komponentləri 1-nə -1.5-dir. İndi bu şərti yazırıq. Yəni kolenyarlığ şərtinin Deməli F vektorunun birincisinin, yəni 2-nin V vektorunun birincisinə olan nisbəti, yəni 1-ə bərabərdir. F vektorunun ikincisinin, yəni -3-ün V vektorunun ikincisinə olan nisbətinə. Deməli burada 2-ni 1-ə böləndə 2 eləyir. Bərabərdir. Mənfini mənfiə böləndə bu eləyir müsbət. 3-ü də 1.5-ə böləndə bu da eləyir 2. 2 2-yə bərabərdirmi? Bəli. Deməli doğru bərabərlik aldıq. Deməli bu nisbətlər nədir? Bir-birinə bərabərdir. Yəni sol tərəf sağ tərəfə bərabərdir. Deməli V vektoru ilə F vektoru olacaq kolenyar vektor. Çünki kolenyarlıq şərti ödəndi. Deməli F vektoru ilə kolenyar olan vektor oldu V vektoru. Digər variantları yoxlayırıq. Deməli C variantında verilən vektor Z vektorudur. Z vektorunun komponentləri də -4 və 6-dır. İndi kolinearlıq şəraitini yoxlayaq. Deməli F vektorunun birincisinin Z vektorunun birincisinə olan nisbətinə, yəni -4 bərabərdir F vektorunun ikincisinin, yəni -3-ün Z vektorunun ikincisinə olan nisbətinə. Deməli bunlar ixtisar gedər 2-yə. Burda qalar 2, burda qalar 1. Məxrəcdə mənfi var, olacaq -2/1. Bərabərdir. Bunlar 3-ə ixtisar gedərir. Burda 2 qalar, burda 1. Deməli mənfi var, olacaq -2/1. -2/1 -2/1-ə bərabərdirmi? Bəli. Deməli doğru bərabərlik aldıq. Yəni bu kolينيarlıq şərti ödənilir. Deməli F vektoru ilə Z vektoru olacaq kolينيar vektor. Deməli bu C variantında götürürük. Yəni doğru bərabərlik aldıq. Doğru bərabərlik alınırsa, deməli bunlar olur kolinear vektor. Keçirik D variantına. Deməli, D variantında verilən vektor W vektorudur və W vektorunun komponentləri -2 ilə -3-dür. İndi kolinearlıq şərtini yoxlayırıq. Deməli, F vektorunun 1-incisinin W vektorunun 1-incisinə olan nisbəti bərabərdir F vektorunun ikincisinin W vektorunun ikincisinə olan nisbətinə. 2-ni -2-yə böləndə -1 eləyir. -3-ü -3-ə böləndə 2 müsbət 1. -1 bir, müsbət 1-ə bərabərdirmi? Xeyr. Deməli, doğru bərabərlik almadıq. Yəni bu vektorların uyğun koordinatları mütənasib deyil. Deməli, F vektoru ilə D vektoru, yəni bu W vektoru kolinear vektor ola bilməz. Çalışma 3 bitdi. Keçək çalışma 4-ə. Deməli, çalışma 4-də deyir ki, k-nın hansı qiymətlərində verilmiş vektorlar kollineyardır? Deməli, A variantında verilib u vektoru ilə v vektoru. U vektorunun komponentləri 2 ilə -3-dür. V vektorunun komponentləri k ilə 9-dur. Deməli, deyir ki, bu k-nın hansı qiymətində u vektorunun v vektoru kolenyardır. Əgər u vektoru ilə v vektoru kolenyardırsa, onda bu kolenyarlıq şərti ödənməlidir. Yəni kolenyar vektorların uyğun koordinatlarının nisbəti olmalı mütənasib Yəni U vektorunun 1-ci komponentinin V vektorunun 1-ci komponentinə olan nisbəti 2/k bərabər olmalıdır U vektorunun 2-ci komponentinin V vektorunun 2-ci komponentinə olan nisbətinə. Burdan çarpaz gedib k-nı tapaq. Deməli k-nı vururuq -3-ə, elə -3k 2-ni vururuq 9-a, bu da deyər 18. Buradan k-nı tapanda 18-i böləcək -3-a, bu dəyər -6. Deməli, burada k -6 -u olanda u vektoru ilə v vektoru olacaq kolinear vektor. Seçil B variantına. Deməli, B variantında u vektorunun komponentləri verilib, 3-lə k v vektorunun komponentləri isə verilib k ilə 12. Deməli u vektoru ilə v vektorunun kolinear olması üçün kolineyarlıq şərti, yəni bu şərt ödənməlidir. Yəni u vektorunun v vektorunun uyğun koordinatları mütənasib olmalıdır. Yəni u vektorunun birinci komponentinin v vektorunun birinci komponentinə olan nisbəti bərabər olmalıdır. U vektorunun ikinci komponentinin v vektorunun ikinci komponentinə olan nisbətinə. Burdan çarpaz gedirik. K-nı k-ya vuranda olacaq k-nın kvadratı bərabərdir 312-yə vuran deyir 36. Deməli burada nəyin kvadratı 36 eləyir? Bir müsbət 6-nın kvadratı 36 eləyir. Bir də -6-nın kvadratı eləyir 36. Deməli burada k oldu + -6, yəni müsbət 6 bir dəfə də -6. Deməli burada k 6 və yaxud da -6 olanda bu u vektoru ilə v vektoru olacaq kolenyar vektor. Deməli, çalışma 4 bitdi. Keçə növbəti çalışmayaq. 3 5 Deməli, A nöqtəsinin koordinatları -3 1 və B nöqtəsinin koordinatları 6 7 verilir. AB parçasını AC/CB = 1/2 nisbətində bölən C nöqtəsinin koordinatlarını tapın. Deməli, A nöqtəsinin koordinatları -3 ilə 1-dir. B nöqtəsinin koordinatları 6 ilə 7-dir. Və bizə AB parçası verilib. Bu AB parçasını çəkək. Bu oldu AB parçası. Deməli AB parçasını AC/CB = 1/2 nisbətində bölən C nöqtəsinin koordinatlarını tapın. Deməli AB parçasının üzərində bir C nöqtəsi var. Bu C nöqtəsi AB parçasını 2:1-ə bölür. 1 AC bölür 1 də CB-yə bölür. Deməli bizə bu nisbətləri də verib, bir AC-nin CB-yə olan nisbəti bərabərdir 1/2-yə. Deməli AC bərabər olacaq 1 dənə K-ya. Bu CB də bərabər olacaq 2 dənə K-ya. Deməli AC oldu K, CB də oldu 2K. Deməli biz nəyi tapmalıyıq? Bu C nöqtəsinin koordinatlarını. Bunun koordinatlarında x, y ilə işarə edək. Deməli bizə burada göstəriş verir. Deyir C nöqtəsinin koordinatları x, y olmaqla AC vektoru və AB vektorlarını komponentləri ilə yazın və AB vektoru = 3 AC vektoru bərabərliyindən istifadə edin. Deməli biz burdan Deməli, AC vektorunu AC vektorunu göstərək. Deməli, AC vektoru. Deməli, bu A nöqtəsi bu vektorun başlanğıcını göstərir, C isə sonunu göstərir. Deməli, AC vektoru olacaq bu şəkildə. Bu oldu AC vektoru. E, deməli, A vektorunun koordinatları -3 ilə 1 idi. Biz AC vektorunun komponentlərini yazmalıyıq. Deməli AC vektorunun komponentlərini tapmalıyıq. Deməli komponentlərini tapmaq üçün nə edərik? Birinci komponenti tapmaq üçün deməli bu son nöqtənin birinci koordinatından başlanğıc nöqtənin birinci koordinatını çıxarırıq. Deməli son nöqtənin birinci koordinatı x'dır, başlanğıc nöqtənin birinci koordinatı -3'dür. Deməli AC vektorunun birinci komponenti olacaq x - 3 x - 3 AC vektorunun ikinci komponentini tapmaq üçün son nöqtənin ikinci koordinatından başlanğıc nöqtənin ikinci koordinatını çıxarıq. Yəni y-dən çıxacağıq 1-i. AC vektorunun komponentlərini tapdıq. İndi bunu sadələşdirək. Bu mənfi mənfini müsbət eləyir. Deməli AC vektorunun komponentləri olacaq x üstə gəl 3-lə y - 1. Daha sonra indi bu AB vektorunu komponentlərlə yazmalıyıq. Deməli AB vektoru. Deməli bu vektorun A başlanğıcıdır, B-də sonudur. E, AB vektorunu belə çəkək. Deməli bura başlanğıcdır, ox ola da sonu göstərir, yəni bu. Deməli A nöqtəsinin koordinatları -3-lə 1. B nöqtəsinin koordinatları da 6 ilə 7-dir. AB vektorunun komponentlərini tapmaq üçün son nöqtənin uyğun komponentlərindən başlanğıc nöqtəsinin komponentlərini çıxarırıq. E, yəni AB vektorunun birinci komponentini tapmaq üçün son nöqtənin birinci komponentindən başlanğıc nöqtəsinin birinci komponentini çıxacağıq. Yəni olacaq 6 - (-3). İkinci komponentini tapmaq üçün Son nöqtənin ikinci koordinatından başlanğıc nöqtənin ikinci koordinatını çıxarıq. Yəni 7-dən çıxarıq 1-i. Deməli bu da bərabər olar. Bu mənfi-mənfinü müsbət eləyir. Deməli olacaq 6 + 3 eləyər 9. 7-dən 1 çıxanda bu eləyər 6. Deməli AC vektorunun komponentlərini tapdıq, həmçinin AB vektorunun komponentlərini tapdıq. Deməli daha sonra bizə nə deyir? Deyir ki AB vektoru bərabərdir 3 vursun AC bərabərliyindən istifadə edin. Deməli burada belə deyək, bu AB parçası nəyə bərabərdir? AB parçası AC ilə CB-nin cəminə bərabərdir. Deməli burdan AB bərabər olur. AC bir dənə k-dır. CB də 2 dənə k-dır. Bu da bərabər olar 3 dənə k-ya. Deməli AB-ni təyin elədik 3 dənə k bir dənə k-nə bərabərdir ac-yə. Deməli burdan ab nəyə bərabər olur? 3 dənə k-nın yerinə yazırıq ac. Deməli bu ab parçası 3 dənə ac parçasına bərabərdir. İndi bu bərabərlikdən istifadə edib bu c nöqtəsinin koordinatlarını x y-i tapacaq. Buranı silim. Burdan yazaq. Deməli, AB vektoru bərabərdir 3 vurulsun AC vektoruna. AB vektorunun komponentlərini tapdıq, 9-6. Bərabərdir 3 vurulsun AC vektorunun komponentləri x+3, y-1-dir. Deməli, AC vektorunu 3-ə vurmalıyıq. Yəni bu 3-ü AC vektorunun hər iki komponentinə vuracağıq. Deməli 9 6 bərabər olacaq. Deməli 3 vurul birinci komponentə olacaq 3 vur x + 3. Bu 3 vurul ikinci komponentə olacaq 3 vur y - 1. Daha sonra burada nə edirik? Deməli bu komponentlə bu komponent bir-birinə bərabərdir. Deməli bunlar bir-birinə bərabərdirsə, onda bunların uyğun komponentləri də bir-birinə bərabər olar. Yəni bu birinci komponentlə, bu birinci komponent bir-birinə bərabər olar. Bu ikinci komponentlə də bu ikinci komponent bir-birinə bərabər olar. Deməli 9 bərabər olar 3 vurulsun x + 3-ə. 6 da bərabər olar 3 vurulsun y - 1-ə. Deməli burdan x + 3-ü tapmalıyıq. Deməli 9-u bölərək 3-ə. Əgər bu şəkildə yazılış bizi çaşdırırsa, Bu bərabərliyi sol tərəfdən silib sağ tərəfdən yaza bilərik. Yəni bunun fərqi yoxdur. Deməli burdan x + 3-ü tapanda 9-u bölürük 3-ə, bu eləyər 3. Burdan da x-i tapanda 3-dən 3 çıxırıq, elədi 0. Həmçinin burdan bu bərabərliyi silək sol tərəfdən, yazaq sağ tərəfdən. Burdan y - 1-i tapanda 6-nı bölərik 3-ə, bu eləyər 2. Burdan y-i tapanda 2-ni üstə, 1 gələrik, bu da eləyər 3. Deməli, x-ı tapdıq 0, y-ni də tapdıq 3. Deməli C nöqtəsinin koordinatları olacaq x-ı 0, y-i də 3. Deməli C nöqtəsinin koordinatlarını tapdıq, bu da oldu 0-lan 3. Keçək işləmə 6-ya. Deməli, çalışma 6-da deyir ki, A nöqtəsi 1 1, B nöqtəsi 1 7, C nöqtəsi 7 7 verilir. Üçbucaq ABC-nin medianlarının kəsişmə nöqtəsinin koordinatlarını tapın. Deməli bizə üçbucaq verilib. Bu ABC üçbucağıdır. Bunu adlandıraq. Bura A olsun, bura B olsun, bura da C. Deməli A nöqtəsinin koordinatları 1 ilə 1-dir. Bu B nöqtəsinin koordinatları 1 ilə 7-dir. C nöqtəsinin koordinatları da verilib 7 ilə 7. Bunu aşağıdan yazaq. Deməli 7 ilə 7. Biz nəyi tapmalıyıq? Üçbucaq ABC-nin medianlarının kəsişmə nöqtəsinin koordinatlarını. Deməli bu üçbucağın medianlarını çəkək. Bu B təpəsindən çəkilən median, bu A təpəsindən çəkilən median, bu da C təpəsindən çəkilən median. Deməli bu olsun BM medianı, bu olsun AK medianı, bu da olsun CL medianı. Deməli medianların kəsişmə nöqtəsi olacaq bura. Bura bilən O nöqtəsi deyək. Deməli bu O nöqtəsinin koordinatlarını tapmalıyıq. Buna da x ilə y deyək. Deməli, üçbucaqda qayda var ki, üçbucağın medianları kəsişir və kəsişmə nöqtəsində 2 bölünsün 1 nisbətində bölünür. Deməli, üçbucağın medianları bu O nöqtəsində kəsişdilər. Deməli, hər bir median bu O nöqtəsində 2 böl 1 nisbətində bölünür. İndi bu BM medianına baxaq. Deməli bu BM medianı iki dənə hissəyə bölünür. 1 BO-ya bölünür, 1 də OM-ə bölünür. BO böyük hissədir, OM də kiçik hissədir. Deməli bu böyük hissə onlar 2 dənə k. Bu balaca hissə də onlar 1 dənə k. Ümumilikdə bu BM medianı bərabər olur BO + OM-ə. Ə, deməli bu da bərabər olur. BO 2 nə K-dır. Üstəgəl OM-də bir dənə K-dır. Deməli BM nəyə bərabər oldu? 3 dənə K-ya. Deməli biz yaza bilərik ki, BM = 3 vurulsun. Burda K nəyə bərabərdir? OM-ə. Deməli BM medianı 3 dənə OM-ə bərabərdir. Ə, deməli üçbucağın medianı çəkindiyi tərəfi yarı bölür. Deməli bu M nöqtəsi o bu AC tərəfinin orta nöqtəsi olar. Çünki bu median bu çəkikli tayafi 2-lənə bərabər hissəyə bölür. Yəni bir A-M-ə bölünür, bir də M-C-yə bölünür. Deməli bu M nöqtə olacaq orta nöqtə. Bu orta nöqtə olduğuna görə biz bunun koordinatlarını tapa bilərik. Deməli biz burdan onu tapmalıyıq. BM-in koordinatlarını taparıq, həmçinin OM-in koordinatlarında tapıb. Bu bərabərlikdən istifadə edərək O nöqtəsinin koordinatlarını tapa bilərik. Deməli, əvvəlcə bizə M nöqtəsinin koordinatları lazımdır. Bu M nöqtəsinin koordinatlarını da bu mediyandan tapacaq. Deməli, dedik ki, bu M nöqtəsi oldu orta nöqtə. Orta nöqtənin koordinatlarını tapmaq üçün nə edərik? Bu uc nöqtələrin uyğun koordinatlarının cəminin yarısı ilə taparıq. Deməli, bu M nöqtəsinin M nöqtəsinin koordinatlarını olsun A ilə B. Deməli burdan A-nı tapanda uc nöqtələrin uyğun koordinatlarının cəminin yarısını tapacəyik. Yəni bu A nöqtəsinin x-ı ilə, yəni bu birinci koordinatı ilə C nöqtəsinin birinci koordinatını toplayıb bölərik yarıya. Bu da bərabər olar 8/2, bu da bərabər olar 4-ə. Deməli biz A-nı tapdıq 4. İndi B-ni tapmaq istəyirik. Deməli B-ni tapanda da A ilə B nöqtəsinin ikinci koordinatlarını toplayıb yarıya böləcəyik. Deməli B bərabər olacaq. A nöqtəsinin ikinci koordinatı 1-dir, üstəgəl C nöqtəsinin ikinci koordinatı 7-dir. Topladıq, böldük 2-yə. Bu da olar 8/2, bu da bərabər olar 4-ə. Artıq M nöqtəsinin koordinatlarını tapdıq. A-nı tapdıq 4, B-ni tapdıq 4. Deməli oldu 4-lə 4. İndi biz BM-i tapa bilərik. BM-i. Ə, e, deməli bu BM-ə bir vektor kimi baxaq, bu OM-ə də bir vektor kimi baxaq. Deməli bundan qabaqki çalışmada, yəni çalışma 5-də bizə göstəriş verilmişdir. Burada AB-nə AC-yə baxmışdıq vektor kimi də baxmışdıq. Vektor kimi baxıb bunların komponentlərini tapacayıq. Deməli BM vektorunun komponentlərini tapaq. BM. Buna bir vektor kimi baxırıq. Deməli bu olacaq belə. BM. Deməli B başlanğıcı göstərir, M də sonu göstərir. B-nin koordinatları 1 ilə 7-dir, M-in koordinatları da 4 ilə 4-dür. Deməli BM vektorunun birinci komponentini tapmaq üçün son nöqtənin birinci koordinatından başlanğıc nöqtənin birinci koordinatını çıxarırıq. Yəni 4-dən çıxarırıq 1-i ikinci komponentini tapmaq üçün son nöqtənin ikinci k koordinatından başlanğıc nöqtənin ikinci koordinatına çıxarıq. Yəni 4-dən də çıxarıq 7-ni. Bərabərdir 3 vurulsun OM vektoru. Bu OM vektoru da budur. Bu da olsun burada. OM vektoru. Deməli OM vektorunda O başlanğıcıdır, M sondur. O nöqtəsinin koordinatları x-la y-dir. M nöqtəsinin koordinatları da 4-lə 4-dür. Deməli OM vektorunun komponentlərini tapmaq üçün, yəni bu birinci komponenti tapmaq üçün son nöqtənin birinci koordinatından başlanğıc nöqtənin birinci koordinatını çıxarıq. Yəni 4-dən çıxarıq x-i. İkinci komponentini tapmaq üçün son nöqtənin ikinci koordinatından başlanğıc nöqtənin ikinci koordinatını çıxarıq. Yəni 4-dən də çıxarıq y-i. Deməli bunları sadələşdirək. 4-dən 1-i çıxanda 3 elədi. 4-dən 7-ni çıxanda elədi -3. Deməli bu 3 də vurulacaq bu hər bir komponentə. Deməli olacaq 3 vurulsun birinci komponent, yəni 4-x. 3 vurulsun ikinci komponent, yəni 4-y. Deməli bu komponentlə bu komponent bir-birinə bərabərdir. Əgər komponentlər bir-birinə bərabərdirsə Onda bunların uyğun komponentləri də bir-birinə bərabər olar. Yəni burdakı 1-ci komponent burdakı 1-ci komponentə bərabər olar. Yəni 3 bərabər olacaq 3 vurulsun 4 çıxılsın x-a. Bu 2-ci komponent də burdakı 2-ci komponentə bərabər olar. Yəni -3 bərabər olar 3 vurulsun 4 çıxılsın y-ə. İndi bu iki tənliyi həll edib burdan x, y-ni tapa bilərik x y-ni tapandan sonra artıq o nöqtəsinin koordinatlarını tapacaq. E, deməli burdan hər tərəfi 3-ə bölürük. Bu olacaq 1 = 3-ə böləndə 1 bir qalır. 1 də 4 - x-a vurduqda eləyər 4 - x. E, 4-dən nə çıxsaq bizə 1 verər? 3. Deməli x-ı tapdıq 3. Əgər bu şəkildə yazılış bizi çaşdırırsa, onda bu bərabərliyi sol tərəfdən silib sağ tərəfdən də yaza bilərik. Deməli burdan 4 - x-ı tapanda 3-ü 3-ə bölürük, bu da 21. Burdan da x-ı tapanda 4-dən 1 çıxırıq, bu da 3. Yəni bu şəkildə də yaza bilərsiz. Həmçinin burdan yenə deyirəm, bərabərliyi əgər sol tərəfdə bizi çaşdırırsa, bunu sol tərəfdən silib sağ tərəfdə yaza bilərik. Burdan 4 - y-i tapanda -3-ü bölürük, müsbət isə eynidir, -1. Burdan y-i tapanda 4-dən çıxırıq, bu -1. -i. Bu mənfi mənfini müsbət eləyir. Olacaq 4 + 1 bu da eynidir 5. Deməli x-ı 3 tapdıq, y-i də 5 tapdıq. Deməli O nöqtəsinin koordinatları olacaq. X-ı 3dür, y-i də oldu 5. Deməli O nöqtəsinin koordinatlarını tapdıq 3-lə 5. Deməli burada biz BM medianına görə işlədik. E, bu çalışmanı AK və yaxud da ki CL medianına görə də işləyə bilər. Yəni bunun fərqi yoxdur. Yəni bu üçbucağın 3 üç dənə medianının istənilən birinə görə yazmaq olar. BM-ə görə işlədik. İndi də AK-ya görə işləyək. Yəni buna da baxaq. Üçbucağı yenidən çəkək. ABC üçbucağının adlandıraq. Bura A nöqtəsidir, koordinatları 1 ilə 1-dir. Bura B nöqtəsi olsun, koordinatları 1 ilə 7-dir. Bura C nöqtəsi olsun, koordinatları da 7 ilə 7-dir. Bu üçbucağın medianlarını çəkək. Deməli bu B təpəsindən çəkilən median, bu A təpəsindən çəkilən median, bu da C təpəsindən çəkilən median. Deməli buranın M-nə işarə etmişdik. Bura BM medianıdır. Buranı K-nə işarə etmişdik. AK burada L. CL medianı oldu. Deməli, dedik ki, üçbucağın medianları kəsişir və kəsişmə nöqtəsində 2/1 böl nisbətində bölünür. Deməli, bayaq BM-ə görə yazdıq. İndi dedik AK-ya görə yazaq. Deməli, burada bir dənə O nöqtəsi deyək. Deməli, bu AK medianı AO bir də OK hissələrinə bölünür. Deməli AO OK-dan böyükdür. Deməli onda bura olar 2K, 2K, bura da olar 1 dənə K. Deməli burdan AK medianın nəyə bərabərdir? AO-nun OK-nın cəminə. AO + OK. Deməli AK bərabər olur. AO 2 dənə K-dır. OK isə 1 dənə K-dır. Deməli aldıq ki, AK bərabərdir 3 dənə OK-ya. Burda deməli K nədir? OK. Bu K-nın yerinə 3 yaza bilərik. Daha doğrusu bu K-nın yerinə OK yaza bilərik. Deməli AK bərabər olacaq 3 vurulsun OK-ya. Deməli AK medianı 3 dənə OK hissəsinə bərabərdir. Yəni 3 dənə OK-ya bərabərdir. İndi bunlara bir vektor kimi baxırıq. AK vektoru, bir də O K vektoru. Deməli AK vektoru ilə OK vektorunun komponentlərini təyin etməliyik. Deməli AK vektorunun komponentini təyin etmək üçün əvvəlcə K nöqtəsinin koordinatlarını tapmalıyıq. Deməli üçbucağın medianı çəkinli tərəfi yarı bölür. Deməli bu AK medianı bu BC tərəfini 2-yə bərabər hissəyə bölər. 1 BK-ya, 1 də KS-ya. Deməli K nöqtəsi olacaq orta nöqtə. Orta nöqtənin koordinatlarını tapmalıyıq. Deməli, orta nöqtənin birinci koordinatını tapmaq üçün buna A ilə B deyək. Yəni A koordinat tapmaq üçün bu üç nöqtələrin birinci koordinatlarını toplayıb yarı böləcəyik. Deməli, A bərabər olacaq üç nöqtənin birinci üç nöqtələrin birinci koordinatlarının cəminin yarısına, yəni 1 + 7 bölünsün 2-yə. Bu da bərabər olar 8/2, bu da bərabər olar 4-ə. Deməli, A-nı tapdıq 4. B-ni tapanda da ikinci koordinatları toplayıb yarı böləcəyik. Deməli B bərabər olacaq 7 + gəlinsin ikinci koordinat 7-dir / 2. Bu da bərabər olar 14 / 2, bu da bərabər olar 7-yə. Deməli B-ni də tapdıq 7. Artıq K nöqtəsinin koordinatları məlumdur. 4-lə 7. İndi biz AK vektorunun komponentlərini tapa bilərik. Deməli A K vektoru olacaq belə. Bu Deməli A başlanğıcı göstərir, K sonu. Deməli bura başlanğıcıdır, bura da sondur. A nöqtəsinin koordinatları 1 1, K-nı da tapdıq 4 7. Deməli AK vektorunun komponentlərini tapmaq üçün nə edəyərik? Bu son nöqtənin indi belə deyək də AK vektorunun birinci komponentini tapmalıyıq. Bunun üçün bu son nöqtənin birinci koordinatını başlanğıc nöqtənin birinci koordinatına çıxmalıyıq. Yəni 4-dən çıxarıq 1-i. İkinci komponenti tapmaq üçün son nöqtənin ikinci koordinatından başlanğıc nöqtənin ikinci koordinatını çıxacağıq. Yəni 7-dən çıxacağıq 1-i. Bərabərdir 3 vurulsun OK vektoruna. Deməli OK vektorunun komponentlərini tapmalıyıq. OK deməli olacaq belə. Bu O başlanğıcıdır, K da sondur. O nöqtəsinin koordinatları x, y demişik. K nöqtəsinin koordinatları da 4 və 7 tapdıq. Deməli, OK vektorunun birinci komponentini tapmaq üçün son nöqtənin birinci koordinatından başlanğıc nöqtənin birinci koordinatını çıxarıq. Yəni 4-dən çıxarıq x-i. İkinci komponentini tapmaq üçün son nöqtənin ikinci koordinatından başlanğıc nöqtənin ikinci koordinatını çıxarıq. Yəni 7-dən də çıxarıq y-i. Deməli, Bunları sadələşdirək. 4-dən 1 çıxanda 3 elədi, 7-dən 1 çıxanda elədi 6. Bərabərdir. Bu 3 də vurulur bu komponentlərin hər birinə. Deməli olacaq 3 * (4 - x), 3 * (7 - y). Deməli bu komponentlər bir-birinə bərabərdir. Əgər komponentlər bir-birinə bərabərdirsə, onda bunların uyğun komponentləri də bir-birinə bərabər olar. Yəni bu vektorun birinci komponenti bu vektorun birinci komponentinə bərabər olacaq. Yəni 3 bərabər olacaq 3 vurulsun 4 çıxılsın x-a. Bu ikinci komponentdə bu ikinci komponentə bərabər olar. Yəni 6 da bərabər olar 3 vurulsun 7 çıxılsın y-a. İndi bu iki tənliyi həll edib burdan x, y-i, yəni 10 nöqtəsinin koordinatlarını tapacayıq. E, deməli dedik Əgər bu görünüş bizi çaşdırırsa, yəni bu tənliyi həll eləmirik, bu 3-ü sol tərəfdən silib sağ tərəfdən yaza bilərik. Burdan 4-x-ı tapanda 3-ü bölürük 3-ə, bu eləyir 1. Burdan x-ı tapanda 4-dən 1 çıxırıq, bu eləyir 3. Burdan da 6-nı sol tərəfdən silib yazaq sağ tərəfdə. Deməli burdan 7-y-ni tapanda 6-nı bölərik 3-ə, bu eləyir 2. 7-dən neçə çıxsa 2 eləyər 5, y-ni tapdıq 5. Deməli x oldu 3, y oldu 5. Deməli o nöqtəsin koordinatları olacaq 3-nə 5. Deməli bunu AK medianına görə yazdım. Həmçinin bunu CL medianına görə də yaza bilərik. Onla da baxaq, indi ona görə işləyək. ABC üçbucağının yenidən çəkək. Bura A nöqtəsi, koordinatları 1 ilə 1-dir. Bura B nöqtəsi demişdik, koordinatları 1 ilə 7-dir. Bura C nöqtəsi demişdik, koordinatları 7 ilə 7-dir. İndi bu üçbucağın medianlarını çəkək. Bu B təpəsindən çəkilən median, bu A təpəsindən, bu da C təpəsindən çəkilən median. Deməli bura demişdik M, yəni BM medianı, bura K demişdik, AK burada L demişdik, CL medianı. BM medianına görə işlədik, AK medianına görə işlədik. İndi CL medianına görə işləyəcəyik. Deməli üçbucağın medianları bir nöqtəsində kəsişir və kəsişmə nöqtəsində 2/1 böl, nisbətində bölünür. Bu kəsişməyə də O nöqtəsi demişik. Və bu O nöqtəsinin koordinatlarını tapmalıyıq. Deməli bu CL medianı 2C-yə bölünür. 1C-yə bölünür, bir də C-yə elə bölünür. Deməli bu böyük hissə olar 2 dənə k, balaca hissə olar 1 dənə k. Deməli burdan CL medianı nəyə bərabər olar? C ilə OL-in cəminə. Deməli CL 2 dənə k-dir. Daha doğrusu CO 2 dənə k-dir. OL isə 1 dənə k-dir. Deməli burdan CL bərabər olur 3 dənə K-ya. Bu K nədir? O L-dir. Bu K-nın yerinə yazaq OL. Deməli CL bərabər olacaq 3 dənə OL-ə. Deməli CL medianı 3 dənə OL-ə bərabərdir. İndi bu CL-nə OL-ə bir vektor kimi baxırıq və daha sonra bu CL-nə OL-in komponentlərini təyin edirik. Deməli CL vektorunu komponentə təyin eləmək üçün əvvəlcə L nöqtəsinin koordinatlarını tapmalıyıq. Deməli dedik ki, üçbucağın medianı çəkilən tərəfi yarıya bölür. Deməli bu CL medianı AB tərəfini 2-yə bərabər hissəyə bölür. Yəni bir AL-ə, bir də LB-yə. Deməli burada L nöqtəsi olacaq orta nöqtə. İndi bu orta nöqtənin koordinatlarını təyin etməliyik. Orta nöqtənin birinci koordinatını təyin etmək üçün bu üç nöqtələrin birinci koordinatlarını toplayıb yarıya bölərik. Deməli 1-nı 1-i biri toplayanda əliyər 2 2-ni 2-yə böləndə eləyər 1. Deməli L nöqtəsinin birinci koordinatı oldu 1. İkinci koordinatını tapmaq üçün üç nöqtələrin ikinci koordinatlarını toplayıb yarıya bölərik. Yəni 1 + 7 / 2. Bu da bərabər olar 4-ə. Deməli ikinci koordinatı oldu 4. Artıq CL vektorunun komponentlərini tapa bilərik. CL vektorunun birinci komponentini tapmaq üçün Ə, e, deməli son nöqtənin birinci komponentlən başlanğıc nöqtənin birinci komponentdən çıxarıq. Deməli C L vektoru olacaq belə. Bura C-dir, burada da L-dir. L, L nöqtəsinin komponentləri, daha doğrus koordinatları 1 ilə 4-dür. C nöqtəsinin koordinatları 7 ilə 7-dir. Deməli C L vektorunda bu C başlanğıcı, L sondur. Deməli gedirik birinci komponenti tapmaq üçün son nöqtənin birinci koordinatından Başlanğıc nöqtənin birinci koordinatını çıxarıq, yəni 1-dən çıxarıq 7-ni. İkinci komponenti tapmaq üçün son nöqtənin ikinci koordinatını başlanğıc nöqtənin ikinci koordinatından çıxarıq, yəni 4-dən çıxarıq 7-ni. Bu da bərabər olar 3 vurulsun OL vektoruna. İndi OL vektorunun komponentlərini tapmalıyıq. Bu da OL vektorudur. Deməli bu O başlanğıcıdır, bu N də sondur. L nöqtəsinin komponentləri, daha doğrusu koordinatları 1 ilə 4-dür. O nöqtəsinin koordinatlarına x, y demək. Deməli, o L vektorunun birinci komponentini tapmaq üçün bu son nöqtənin birinci koordinatından başlanıb nöqtənin birinci koordinatına çıxarıq. Yəni 1-dən çıxarıq x-i. İkinci komponentini tapmaq üçün son nöqtənin ikinci koordinatından başlanğıc nöqtənin ikinci koordinatını çıxarıq, yəni 4-dən çıxacaq y-i. Bunları sadələşdirək. 1-dən 7-ni çıxanda elyər -6, 4-dən 7-ni çıxanda elyər -3. Bu 3-ü də vuruq hər bir komponentə. Deməli olacaq 3 * (1-x), 3 * (4-y). Deməli burada komponentlər bir-birinə bərabərdir. Daha doğrusu İndi belə deyək də, bu 2 dənə vektor bir-birinə bərabərdirsə, deməli bunların uyğun komponentləri bir-birinə bərabərdir. Yəni bu vektorun 1-ci komponenti bu vektorun 1-ci komponentinə bərabər olar. Yəni -6 bərabər olar 3 vurulsun 1 çıxılsın x-a. Bu vektorun bu 2-ci komponenti bu vektorun 2-ci komponentinə bərabər olar. Yəni -3 bərabər olar 3 vurulsun 4 - y-ə. E, indi bu iki tənliyi həll edib burdan x, y-i, yəni o nöqtəsinin koordinatlarını tapacaq. E, deməli bu mənfi 6-nı bərabər, e, belə deyək də, bu bərabərlik sol tərəfdən silib yazaq sağ tərəfdə. Burdan 1 - x-ı tapanda mənfi 6-nı bölürük 3-ə. Deməli bu eynidir -2. Burdan x-ı tapanda 1-dən çıxırıq -2-ni. Bu mənfi mənfini müsbət eləyir. X bərabər olar 1 + 2 bu deyilir 3. Burdan da -3-ü silək sol tərəfdən yazaq sağ tərəfdən. Burdan 4 - y-i tapanda -3-ü böləcək 3-a bu deyilir -1. Burdan y-i tapanda 4-dən çıxırıq -1-i. Bu mənfi mənfini müsbət eləyir. Deməli y bərabər olar 4 + 1 bu deyilir 5. Deməli x-ı tapdıq 3, y-i tapdıq 5. Deməli, O nöqtəsinin koordinatları olar 3-lə 5. Deməli, burada hər üç mediana görə işləmək olur. Yəni hansı mediana görə istəsəniz, ondan da işləyə bilərsiniz. Deməli, çalışma 6 sonuncu tapşırığı idi. Səhifə 181-ə baxdıq. Növbəti dərsdə də görüşənə qədər, hələlik.